dolanları. Götürdüm pizzanı. Üstündəki də hədiyyədir. Online sifariş eləyəndə üstünə hədiyyə qoyurlar. Gedirəm maşına. Mənə pas atacaq. Sən birəbir oyunçunun üstünə gedəndə sən elə göstərirsən ki, güya pas atacaqsan. Belə edirsən, ora pas atacaqsan. Yolumuz dənizədir. Gedirik dənizə. Yayda havalar gözəl olanda bacardığımız qədər dənizdə olmağa çalışırıq. Mən təbiətlə təmasda olmağı çox sevirəm. Fərq yoxdur, bu meşədir, dağdır, dərədir, dənizdir. Çox mənə yaxşı təsir eləyir. Hətta maşınım olsa bəlkə hər gün gedərəm, yay boyu, hətta gecə qalaram da. Sadəcə it problemi var, itlər olur sahildə. Mən qorxuram itlərdən açığım. Bir də sağ gəlir mənə ki, ümumiyyətlə yaxınlarımdan çox eşitmirəm ki, sən niyə maşın yoxdur? Arkadaşlar, hər kəsin maşını olmaq zorunda mı? Bu bir. İkincisi də ki, mənim maşınım 5 il bundan əvvəl ola bilərdi. Mən maşına əlçatmaz bir şey olaraq görmürəm. 5 il bundan əvvəl bizim həm bu evi təmiz remont eləməyə, dərin restore eləməyə imkanımız var idi. Həm də ki, mən verdiyimdə 30-40 minin üzərində bir maşın ala bilərdim. Amma biz oturduq, fikirləşdik ki, o maşını işlətdikcə köhnələcək və evin remontu da köhnələcək. Lütfə biz o pulu yatırım eləyib bir ev aldıq. Evin qiyməti 5 il bundan əvvəl aldığımız evin qiyməti hal-hazırda 2 qatına qalxıb. Yəni nə qədər pul ödəmişdiksə, ondan da çoxu artıq bizdə necə deyim, yatırım olaraq artıq əlimizdə var. Mən indi o evi satmış olsam, özümün maşını da alaram, bu evi də remont elətdirərəm, hətta əlavə pulum qalar, daha aşağı segment bir ev də ala bilərəm. Amma hal-hazırda buna ehtiyac görmürəm. Hər kəsin öz seçimi, öz düşüncə tərzi, öz ehtiyacları var. Mənim üçün bu an maşın ehtiyac deyil. Ehtiyacım olan şey hal-hazırda bilgidir və mən bu bilgi üçün kifayət qədər yatırımlar eləyirəm. Hal-hazırda aldığım təlimin qiyməti $150 və aylıq $150 və 3 ay davam edəcək. Yanında kitablısı, osu, busu, canlı, əlavə təlimin içində olan bəzi şeylər var, proqramlar var. Onlar da əlavə ödənişlərdir. Mən hal-hazırda ödənişi özümə eləyirəm, yatırımı özümə eləyirəm. İnsan elə bir varlıqdır ki, ona verdiyin yatırım heç vaxt batmır. Fərqi yoxdur, bu sənsən ya. Donursan? Suyun altında. Sən neynirik? Məhəmməd belə atağın üstündə düşür suya. Mən neynirəm? Suyun altından yaşayıram. Başqa bir insandır. Başqa insana dediyin yatırımda o da pat vaprosdur. Çünki geri qayıdacaqmı, qayıtmayacaqmı bilmirsən. Yəni prosta lotereya oynayırsan. Amma özünə elədiyin yatırım bilirsən ki, sənə geri qayıdacaq və özünə o qədər çox yatırım eləyəndən sonra özünü incitməyə qıymırsan. Nəsə səni narahat eləmir. Nəsə pis bir hadisə olanda üzülmürsən, kədərlənmirsən. Çünki özünə yatırım eləmirsən, əziyyət çəkmirsən. Öz üstündə əziyyətin var. Bu arada Naxçıvandan hədiyyələrimiz var. Ruslana Ordubaddan səhv eləmirəmsə hədiyyələr gəlib. Ordubad limonu, sucuk. Bir də ki, bu balığı göstərmək istədim. Əsas qolundan uzundur da, yəni bu balıq. Kimsəmədir. Bu qədər yekə balıq. Mən normalda alanda orta ölçü alıram ki, birini bir dəfə bütöv qızardım pişirimdə. Bu kapçonludur. Qolumdan uzundur. Qolum bu boydadır. O da mənim qolumdan uzundur. Təmizlik vlogunun part 2-si gəldi. Burada boş faneri yığışdıracaq. 4 yuxarıda, burada, bunlar, burada. Ağlı yığışdırmaqla. Yenə də Marie Kondo solu yığışdıracaq. Hamısını boşaldacağım. Sizə göstərim içində nələr var. Nə gündədir, nə vəziyyətdə olduğunu göstərim. Belə bir sərgəsiz bir formada. Burada bizim də paltarlarımız var. Şifaniyeri boşaltdım. Bu qədər və
Bu qədər bir çıxdı. Bu arada hələ də düşünürəm, bunu atım, saxlayım, yoxsa satım, yoxsa nə ilə kombin edeyim. Əgər fikirlərinizi məndən bölüşün. İndi bu şifanyeri siləcəm. Bingo şirkətinin ixracçısı mən deyiləm Azərbaycana. Amma bu safetkalar həqiqətən mənim çox köməyim olur. Bingo şirkəti bul beni. Silib, ondan sonra keçəcəm pataları ayırmağa. Əsas hissəni yığışdırdım. Düşündüyümdən tez bitdi. Gözümdə çox böyütmüşdüm. Hər gün gəlirdim, fikirləşirdim ki, buraya nə vaxt boşaldacağım, nə vaxt yığışdıracağım. Həm də olsun Allaha bitdi. İndi qalıb buraları boşaldıb yığışdıracağım və bu ayaqqabıları hara yığacağımı bilmirəm. Burada demək olar ki, təmizləməyə heç nə yox idi. Bu corablardır, iç geyimlərdir. Bunları tez-tez geyinirlər və hamısı istifadə etdiyimiz şeylərdir. Bunlar da ehtiyatlı olan yataq məhsullarıdır. Burada boşdur. Demək olar ki, heç nə yoxdur. Bunlar da həmçinin eləncəsinə. Ona görə artıq demək olar ki, işim bitdi. Düşündüyümdən tez bitdi. Və bunlar çıxdı. Bunları tulayacağım. Çantanı, ayaqqabını saxlamaq istəmirəm. Çünki geyinmirəm və ağırdır. Narahat ayaqqabıdır. Ona görə atacağım. Və bu qədər paltar çıxdı. Bunların da hamısını atacağım. Sabah səhər məşqə gedəcəm. Məşqdən əvvəl yemək üçün pre-workout hazırlayıram. 2 qaşıq, çox incə yulafdır bu, qəşəngdir. 2 qaşıq yulaf. Göz qərarı tökürəm. Bunların hamısını, hansı nə qədər olsun istəyirəmsə, o qədər tökürəm. Sabah səhərdən üstünə hansı meyvəni istəyirəm, onu tökəcəm. Tökdüm. Üstüne biraz bal, olsa biraz kofedən, espresso da ala bilərik, çox dadlı olur, aşağı qəşəng olur. Yoxdursa, mən bunu kofe ilə yiyəcəm, ona görə bir problem yoxdur. Səhərə qədər bu qatılaşacaq, pişəcək. Mən pişirmirəm, belə qoyuram xaladenika, sabah da gedəndə özümlə aparacam. Sabahınız xeyir olsun. Səhər duran kimi gec durmuşdum biraz yuxudan. Duran kimi gəldim zala. İndi isə göstərəcəm. Heç meyvə doğramağa da vaxt olmadı. Tələsirdim çünki gecikmək istəmirdim. Bu şəkildə alınıb. Və kofem. Belə. Saat 6'ya qalıb dənizdəyik. Arkadaşlar çok yorgunum, uykum gelir. Yatmak istiyorum. Bugün stollarımız gəlir. Ruslan səhərdir qozub ki, dur hazırlaş. Hazırlaşmağa xatım olmadı. Marketdən aldıq, nə yiyəcəyik? Sevinçqa, uşaqlara şirniyyat, uşaqlara kraks. Mənim zavtrikam, protein təklifli, amma bunun 0 olanla alarıydım. Baxmamışam, fikir verməmişəm. Eyb yox. Yenə kraks. Deyə oradadır. Harda o? Meyvələr. Və 8. Olmazsa olmaz. Bir də dietada olanlar, ümumiyyətlə dietaya başlamaq istəyənlər bunu prob eləsinlər deyərdim. Çox qəşəng, dadı çox qəşəngdir. Ərik dadı verir. Şirindir, amma ki bu indi 9%, amma bunun 0% olan da var da. Çox dadlıdır. Mən bunun bir dənəsini zavtrika protein adı nətər? Protein qəbul eləmək adına yeyirəm.
Çox xoşuma gəlir. Sarkız deyirəm də. Elə yox, elə yox. Qışın qorxuz yox. Mən seçmişəm. İndi adına baxaq. It is mən seçən qarpız. Kim seçib? Me. Dasın. Onda yemə. Dadsız olacaq 100%. Şirin Mümkün deyil. deyil, çünki təbiətin ahəng.